Marneoli şəhərinin Yağılca küçəsində yaşayan məcburi köçkünlər aksiya keçirdilər. Onlar illərdir dövlət tərəfindən söz verilən binaya baxmaq istəyirdilər. Sakinlər əmlakı təsdiq edən sənəti və problemin həlli üçün konkret vaxtı tələb edirdilər. Biz əmlakı təsdiq edən sənəti bizə göstərəndə də buranı tərk etməyəcəyik. Binaya daxil olmayıq deyə polis göndəriblər. Biz aidiyyatı şəxslə danışdıq, bizə dedi ki, bina məcburi köçkünlər üçün tikilib. Evləri göstərəcəyəm. Ancaq binanı bizə göstərən yoxdur. Binaya daxil ola bilməyək deyə polis göndəriblər. Nəyə lazımdır? Bizim əsas tələbimiz evlə təmin olunmağımızdır. Bizə dəqiq vaxt desinlər ki, siz bu vaxt evlərə köçəcəksiniz. Bizi aldadırlar. Kimlərinsə nömrəsini verirlər ki, zəng edək. Biz heç kimə zəng etməyəcəyik. Gəlsinlər buraya, problemimizi burada danışacağıq. Vəziyyəti aydınlaşdırmaq üçün Əraziyyək və Mokartli qubernatoru gəlmişdi. Məcburi köçkünlər və Yerləşdirmə Nazirliyinin nümayəndələri və Marneoli Bələdiyyəsinin Sakrebulo sədrinin müavininin açıqlamasına görə sakinlər yeni ilə dək evlərlə təmin olunacaqlar. Marneoli'də elevator yaşayış məntəqəsində yaşayan məcburi köçkünlərlə görüşdük. Onlar onlara təhvil verəcəyimiz binaya baxmaq istəyirdilər. Biz də onların bu istəklərini yerinə yetirdik. Bu ailələr yeni ilə dək evlərlə təmin olunacaqlar. Məcburi köçkünlər aksiyanın keçirildiyi ərazidən elevatora qayıtdılar. Onlar dövlət nümayəndələrinə 28 ildir şəraitsiz vəziyyətdə yaşadıkları evləri göstərdilər. Marneoli Bələdiyyəsinin Baydar kəndinin məscidini yenidən qurma işlərinə Marneoli Bələdiyyəsinin merini müvəqqəti əvəzləyicisi, dini məsələlər üzrə Dövlət Agentliyinin sədri və Şərqi Gürcüstanın müftüsü nəzər yetirdilər. Bismillahirrahmanirrahim. Bizim bugün Baydar kəndinə gəlməkdə əsas məqsədimiz bundan ibarətdir ki, hamımızın bildiyi kimi dövlət tərəfindən bizə ayrılan o büdcənin hara xarçılanmasını və yaxud da haraya xarışladığımızı cəmaata çatdırmaq və eyni zamanda Baydar məscidinin dağılmışdı. Onun əsaslı təmirə, əsaslı tikintiyə ehtiyacı var idi. Ona görə biz buradayıq. Həm dini agentliyin sədrinə, cənab Zaziyə təşəkkür edirəm. Eyni zamanda Marnol rayonunun icra başçısını əvəz edən Zaur bəyə təşəkkür edirəm ki, bugün bu məscidin tikilməsində bizə böyük dəstəkləri var. İnşallah bu məscidi, hansı ki doğrudan da bizim cəmaatın, müsəlmanların ehtiyacı var, yaxın zamanda tamamlanmağımız üçün biz buradayıq. Bugün biz Baydar kəndinə yığışmışıq. Mən ilk öncə Baydar kəndinin əhalisinə öz təşəkkürümü bildirirəm ki, onların dinə maraqları var. Bugün bura əhali yığışıb. Mən Marneoli Bələdiyyəsinin mer əvəzləyici Zaur Tabatacıyevə, müftü Yasin Əliyevə öz təşəkkürümü bildirirəm ki, bugün burada bizimlədir. Məscidin yenidən qurma işləri aktiv şəkildə davam edir. Məsələ müftülük tərəfindən yerli özünü idarə etmənin qarşısına operativ şəkildə qoyulmuşdu. Ərizə bizə daxil edildi və biz müvafiq proseslərə biz də qoşulmuşduq. Layihənin həyata keçirilməsi üçün müsbət qərar qəbul etdik. Yerli hakimiyyətin dəstəyi ilə məscidin yenidən qurma işlərinə başlanılıb. Sevindiricidir ki, kəndin məscidində tezliklə əhali gəlib dua edəcək. Sopeli Baydar ismi Saxlovidan Qandırmə Qüriyyəsin Şəməvida Qansıxadəbə Məscidin təmirə ehtiyacı olduğu ilə əlaqədar bir neçə gün əvvəl Baydar kəndinin əhalisi bizə yazılı şəkildə müraciət etmişdi. Daha sonra isə ərizə dini məsələlər üzrə dövlət agentliyinə göndərildi. Oradan cavab gec gəlmədi və məscidin yenidən qurma işlərinə başlanıldı. Mən Baydar əhalisini təbrik edirəm. Əhalinin bundan sonra dua etmək üçün məscidi olacaq. Biz əməkdaşlığımız nəticəsində birgə gələcəkdə daha yaxşı işlər görəcəyik. Biz bugün buraya gələn dini məsələlər üzrə baş nazirin müşaviri və bizim Marnol rayonunun meri elə də bizim dini müsəlman dini üzrə nümayəndəmiz biz onlara təşəkkürümüzü bildiririk. Burada 15-in bərpa olunmasına, tikilməsinə onların çox böyük köməyi dəyib. Bütün cəmaat adından bir təşəkkürümüzü bildiririk. Və biz də öz köməkliyimizi edəcək ki, məscid bərpa olunsun, tam hazır olsun, istifadəyə verilsin. Çox sağ olun, çox razıyıq, razılığımızı bildiririk. Problemlərimiz çoxdur, hamısını birdən-birə həll etmək mümkün deyildi. Ona görə bu məscid də bizim problemlərdən, ən böyük problemlərdən biri idi.
Bu da artık tikilmek üzeredir. Yakın gelecekte hazır olacak, istifadeye verilecek. Özür hazırlığımızı bildiririz. Çok sağ olun. Gürcüstan prezidentliyinə namizəd Salome Zurabişvilinin dəstəkçiləri tərəfindən təşkil olunmuş konsert Marneuldə baş tutdu. Mərkəzi küçədə quraşdırılmış səhnədə Üzeyir Mehdizadə və Tbilisdən dəvət olunmuş qrup və müğənni Aydan Rüstəmova bir neçə mahnı ifa etdilər. Konsertə millət vəkilləri və yerli əhali qatılmışdı. Banu itarib, demokratiya simitrom çöndə. Bugün Salome Zurabişvilyə dəstək konserti keçirilir. Tbilisidən Forte qrupu və Azərbaycandan Üzeyir Mehdizadə dəvət olunublar. Konsert çox yaxşı və maraqlı keçir. Bugünkü konsert Salome xanımın dəstəyiylə, Salome xanımın dəstəkçilərinin təşkil etdiyi konsert. Və onu da əlbəttə bizlər çox maraqla hər bir kəs izləyəcəyik. Bilirsiniz ki, Tiflis şəhərindən bizim gözəl müğənnilərimiz iştirak edəcək. Azərbaycandan gələn gənc müğənni Üzeyir Mehdizadə iştirak edəcək. Gənclərin, düşünürəm ki, gənclərin sevdiyim müğənni. Ona görə bugünkü gün çox önəmli bir, maraqlı bir gündür. Biz hər zaman seçki əvvəli olsa da biraz əhval ruhiyyəmiz daha yaxşı olmalıdır. Sevinç içərisində olmalıyıq. Düşünürəm ki, bu bizim rayonumuza layiqdir. Ona görə hər kəsi bir təbrik edirəm bugünkü tədbirdə. Baxın, düz yolda olduğumuz bundan bəllidir ki, günəşin ışığına bax. Dünənki havadan bugünkü fərqlidir. Və düşünürəm ki, bu yolda yəni qələbəmizə belə çox yaxınlaşmışıq, onu deyərdim. Ona görə də və bugünkü konsertdə hər kəs iştirak etməlidir, gözəl əhval-ruhiyyə ilə, eşqili bir həvada, eşqili bir konsertdə qulaq asmalıyıq.